Kölgə iqtisadiyyatı olmamalıdır. Vəssalam, çox sadə. Düzdür, hər yerdə var, hər ölkədə var. Bizdə bu dözülməz dərəcəyə çıxmışdır. Yəni, o təhlil mənə veriləndə sözün düzü çox belə dəhşətə gəldi. Ona görə buna son qoyulur. Və nəyin hesabına vergi və gömrük orqanları keçən il proqnozdan əlavə 1 milyard manatdan çox vəsait toplayıblar. Nəyin hesabına? Onun hesabına ki, bu pullar kiminsə cibinə gedirdi. Və bu pullardan Azərbaycan vətəndaşı məhrum idi. Biz bu şəffaflığı təmin edərkən mən qeyd etdiyim sosial təşəbbüsü reallaşdıra bildik. O pul qəpiyinə qədər getdi insanların maaşına, pensiyasına, təqəvvüdünə, müavinətinə. İndi yaxşı, biz burada buna göz yuma bilərikmi? Qətiyyən yox. Və kölgə iqtisadiyyatına son qoyulmalıdır.